Münhen Təhlükəsizlik Konferansını mən əsasən soyuq müharibənin bir mirası kimi həmişə qəbul etmişəm. Təbii ki, öyrəndiyim və əldə etdiyim məlumatlara əsasən. Çünki 1963-cü ildə Münhen Təhlükəsizlik Konferansı faktiki olaraq Almanya rəsmiləri, eləcə də NATO, Amerika Birləşmiş Ştatları və Avropanın Qərbi Avropanın təbii ki, digər rəsmilərinin bir yerə yığışaraq mövcud siyasi arxitektonikanın dəyişdirilməsi üzrə apardıqları müzakirələrin ən vacib bir platforması idi. Və şübhəsiz, 1990-cı ildə Parisdə imzalanmış sazişə və bundan sonra bu sazişə uyğun olaraq soyuq müharibəyə son qoyulmasından dərhal sonra Münhen Təhlükəsizlik Konferansının sərhədləri də genişləndi və Münhen Təhlükəsizlik Konferansı artıq Şərqi Avropaya doğru genişləndi. Münhen Təhlükəsizlik Konferansı faktiki olaraq bugün artıq Cənubi Qafqazdadır. Dünyanın əksər ölkələrini əhatə edən çox vacib bir diplomatik platformadır. Xüsusilə onu qeyd eləməliyəm ki, Münhen Təhlükəsizlik Konferansı 60-cı dəfə keçirilən bu buraxılışda 4 istiqamət, xüsusilə dünya nizamı, Avropanın bugün dünyadakı yeri, təhlükəsizlik məsələləri müzakirə oldu. Amma bugün davam edən müharibələr, konfliktlər, xüsusilə Rusiya-Ukrayna müharibəsi, yaxın şərqdə gedən proseslər, təbii ki, məhz bir platforma çərçivəsində bu məsələnin həllini qeyri-mümkün edir. Amma bir məsələni xüsusi olaraq vurğulamalıyıq ki, Münhen Təhlükəsizlik Konferansının bugün bir təcrübəsi var artıq. Yəni, Prezident İlham Əliyev Münhen Təhlükəsizlik Konferansının xüsusi statusda iştirakçılarından biri kimi tam şəkildə öz torpaqlarını, öz ərazi bütövlüyünü, suverenliyini bərpa etmiş və separatçılığa son qoymuş bir dövlətin başçısı kimi, strateq kimi gəlir. Və Münhen Təhlükəsizlik Konferansının iştirakçıları, daha doğrusu dünya oyuncularının məhz bu proseslərdən öyrənməli olduqları çox şey var. Çünki bugün Avropanın özü də separatçılıqdan əziyyət çəkir. Tək Avropa yoxdur, yəni bir sıra ölkələrində separatçılıq bir bəlaya çevrilib. Amma Azərbaycan bunun həlli yolunu göstərdi. Həm diplomatik masada, həm də hərbi masada. Buna görə də artıq dünya nizamı, yeni dünya nizamı, yeni dünya nizamının hədəflərindən danışanda mövcud proseslər nəzərə alınır. Və bir məsələni də qeyd eləyək ki, Münhen Təhlükəsizlik Konferansı təkcə siyasi təhlükəsizlik amilini özündə birləşdirmir. Artıq bura iqtisadi məsələlər daxil, necə ki panellər keçirilir. Artıq bura enerji təhlükəsizliyi çox vacib bir faktordur. O da burada panellərdə öz əksini tapır. Artıq burada insan haqları məsələsi və digər məsələlər konkret olaraq Münhen Təhlükəsizlik Konferansının əsas müzakirə mövzularıdır. Və şübhəsiz ki, Münhen Təhlükəsizlik Konferansı aparıcı dünya ölkələri, eləcə də ekspansiyanın, yəni onun daha da genişlənməsi nəticəsində bura dəvət edilmiş digər ölkələrin sayəsində ciddi bir platforma olaraq özünü sübut edib və şübhəsiz ki, hər bir ölkənin, elə bayaq qeyd etdiyim kimi, Azərbaycanın da təcrübəsi, böyük təcrübəsi bu konfransın işinin daha da inkişafına, onun konsepsiyasının yenilənməsinə və daha da mükəmməlləşməsinə, yeni bir səviyyəyə qalxmasına təkan ola bilər.